Qəlbində ona görə
Mömin öləndə mələklər onun ruhunu çağırmaqdan müjdəliyirlər onu. Həmin o xoşbəxt insanın, həmin o xoşbəxt bəndənin çağırmaqda deyiləmək gözəl ruh, gözəl bəndəndə olan ruh Allahın müjdəsi ilə həmin olunmuş şəkildə çıx. Belə ki, götürdülər ruhu qaldırırlar səmaya. Və səmaya qalxanda elə mələk yoxdur ki, Allahdan dua edib istəməsin ki, həmin ruhu onun yanından qalmışsınlar. Dua edirlər ki, onların yanından keçirlər. Və səmanın elə qapısı yoxdur ki, onun üçün açmasın. Belə ki, onların yanından keçəndə soruşarlar ki, gözəl qoxulu ətirli kimdir? Bu gözəl qoxulu ruh kimdir? Və sonra Allah Taala həmin xoşbəxt bəndəni təsdiqləyib, qulun düz edici, qəlbini qaytaranda o xoşbəxtçilik onun üçün davam edir. Onun üçün cənnətdən yataq salınır. Cənnətə pəncərə açılır və ya qapı açılır. Cənnətdəki yeri göstərilir ona. Cənnətin ətrindən, qoxusundan səhər axşam ona dəyir. Və deyir ki, qiyamət olur, o xoşbəxtçilik yenə də davam edir. Allah Taala'nın huzuruna həşr olunanda xoşbəxtlərin dəstəsində həşr olunur. Onların sırasında həşr olunur. Kitabı sağ əlinə verilir. Və Allah Taala'nın huzuruna xoşbəxt olaraq çıxır. Və Allahın kitabına, Peyğəmbərinin sünnəsinə baxan görür ki, cənnətə girən ən sonuncu insan, ən xoşbəxt olan insanlardan biri olacaq. Baxmayaraq, ən sonuncu girəcək, ən az nimət veriləcək ona, lakin ən xoşbəxt insan olacaq. Necə ki, Peyğəmbər s.ə.v. əzəmətli hədisdə bu hadisəni vəsf edəndədir ki, ən son cənnətə girən insan Allah Taala ona ayağının çəkilə barmağında nur verəcək. Siratın üzərindən keçəndə bir əlini atacaq, bir əli tutacaq, bir əli boşaq. Bir əlini atacaq, tutacaq silahdan, bir əli boşa çıxacaq. Bir ayağını atacaq, bir ayağı boşa çıxacaq. Nur yanında hərəkət edəcək, sürünə-sürünə. Nəhayət silahı gəlib keçəndən sonra baxacaq cəhənnəmə. Sevinib baxacaq cəhənnəmə, deyəcək ki, Allah həmd olsun ki, Allah Taala məni ondan xilas et və mənə heç kimə vermədiyi bir niməti verir. Və sonra cənnət çayından bir çaya salınacaq. Cənnətin iyi ətri qayıdacaq ona, cənnətin rəngi qayıdacaq ona. Və gələcək, dayanacaq cənnətin qapısında, cənnətin qapısının arasından baxacaq içəri. Və deyəcək ki, ey Rəbbim, məni ona daxil. Və ona deyəcək ki, bəs, sən demirdin ki, səndən elə bir nimət verilir ki, heç kim elə bir nimət verilməyir. Və sonra Allah Taala deyəcək ki, ey Rəbbim, elə isə cəhənnəmlə mənim aramda örtü qoy ki, onların səsini qışqırığını eşitməyin. Və sonra Allah Taala onu salacaq cənnətdə. Və cənnətdə bu xoşbəxtçiliyi yenə davam edəcək. Və yaxınlaşacaq, gələcək, əzəmətli bir qəsr görəcək, ev görəcək və səcdəyə qalxacaq. Deyəcəklər, niyə? Deyəcək ki, Rəbbimi gördüm. Deyəcəklər, ona ki, Rəbbim deyir, sənə verilən evlərdən bir evdir. Və sonra bir mələki görəcək. Və bir kişiyi görəcək və deyəcək ki, sən Allah Taala'nın mələklərindən bir mələksən, deyəcək ki, yox, sənə verilən qullardan bir qulam. Və sonra Allah Taala ona yer xəlq olunub, tükənənə qədər, nə qədər nimət varsa hamısını ona verəcək. Bu da cənnətə gələn ən son insan üçün olacaq, ən az nimət verilən insan olacaq. Və onunla da o xoşbəxtçilik qarın yox. Sonra o xoşbəxtçilik kamilliyə çatacaq. Cənnətdə o vaxt ki, Allah Taala'nı görəcək, Rəbbini görəcək. Rəbbi onu öz huzuruna çağıranda, qonaq çağıranda deyəcək ki, bəndələrinə, o zamanki bəndələrinə deyəcək ki, istəyin məndən nə istəyirsiniz? Və deyəcəklər ki, özünüzü alətdin, bizi cənnətə daxil etdin. Bundan sonra sən təndən nə istəyək? Allah Taala onlar üzündə olan örtüsünü qaldıracaq və
həqiqi xoşbəxtliyi çatdırsın, onu müvəffəq etsin. Bizi işin faydalarını etsin. Bu mümkün üçün olmaq, sağ olun.